Ermənistan təcili şəkildə üç tərəfli bəyanatda yer alan müddəaları həll etməli, delimitasiya və demarkasiyaya getməlidir. Ekspertlər bildirir ki, Ermənistan Zəngəzur dəhlizinin açılmasına razılıq verməlidir. Çünki Laçın yolu bundan sonra Zəngəzur dəhlizi ilə güzgü effektor olunda çıxış edəcək. Ermənistanın başnaziri Nikol Paşinyan Zəngəzur dəhlizi ilə bağlı sərsən bəyanatlarından əl çəkməlidir. Mehri ilə əlaqədar qərar vermək əvəzinə relyefin imkan vermədiyi və çətin keçid məntəqələrini Azərbaycana təklif edir. Ekspertlər bildirir ki, Ermənistanın başnaziri Nikol Paşinyan avqustun 31-də Prezident İlham Əliyev ilə gözlənilən görüşdə Zəngəzurla bağlı dəhliz variantından imtina edərsə, Azərbaycan Laçından gedən yeni yolla bağlı öz qayda qanunlarını qoyacaq. Sentyabrın 1-dən başlayaraq yeni yolun istifadəyə verilməsi o demək olacaq ki, köhnə yoldakı qaydalar və qanunlar, köhnə yoldakı münasibətlər sistemi və nəqliyyat, kommunikasiya sistemi əlbəttə ki, yeni yolda tətbiq edilməyəcəkdir. Köhnə yola gəlir, Laçın dəhlizi idisə, yeni yol bu bir marşrut olacaq Ermənistandan Xankəndi istiqamətinə və əks istiqamətə. Laçının Azərbaycana qayıtması avqustun əvvəlində Sarıbaba, Qırxqız, Buzdaq yüksəkliklərinin azad olunması Azərbaycan hərbiçilərinə böyük strateji üstünlüklər verir. Söhbət heç də hərbi yolun deməli, nəzarətə keçməsində və yaxud hansı ölkələr arasında iqtisadi bir avtomagistralın nəzarətə keçirilməsinə getmir. Eyni zamanda müxtəlif yataqların, zəngin faydalı resurslar hansılar ki, istismar olunurdu bu vaxta qədər, su anbarı hansı ki, olduqca vacibdir. Əgər onlar təxribat törədərlərsə, Azərbaycan ordusu Sərsəng su anbarına çıxandan sonra orada yaşayan ermənilərin taliyi necə olacaq? 30 il boyunca danışıqlar prosesində ATƏT-in Minsk qrupunun verdiyi təkliflər ermənilərin xeyrinə olsa da, bugün Laçın dəhlizi ilə bağlı reallıq başqadır. Minsk qrupunun təklifləri sırasında Laçın dəhlizinin koridor olması, xüsusi status taşıması, hərbisizləşdirilmiş bir bölgə olması yer alırdı. 1998-ci ildə Azərbaycana təklif edilən digər variantda isə Laçın Azərbaycanın tərkibinə daxil edilməmişdi. Amma bütün bunlar tarixdə qaldı. Əgər Qobul planına görə biz mehrini əldə edirdiksə və Qarabağın dağlıq hissəsini faktiki olaraq ermənilərə verirdiksə, biz 2022-ci ildə Laçını əldə etdik, Qarabağı əldə etdik, Şərqi Zəngəzuru əldə etdik və Qərbi Zəngəzura qayıdışımızın da əsasını qoyduq. Qərbi Zəngəzur layihəsi qlobal nizamın dəyişməsi fövqündə Azərbaycan tərəfindən mütləq şəkildə icra ediləcəkdir. Ekspertlər bildirirlər ki, bəzi dövlətlərin qısqancılıq larına rəğmən Qərbi Zəngəzur layihəsi Azərbaycan tərəfindən mütləq şəkildə icra ediləcək. Zümrüd İbrahimova, Elşən İsmailzadə, ATV xəbər.